Qazaxıstanın Almatı şəhərində yaşayış binasında güclü yanğın baş verib. Aşağı mərtəbələrdən başlayan yanğın yuxarıdakı mənzillərə doğru qalxdıqca təlaşa düşən insanlar özlərini eyvandan və pəncərələrdən atmağa başlayıblar. Sosial şəbəkələrdə yayılan videoda bir ailənin 3 üzvünün həyatda qalmaq üçün özlərini 6-cı mərtəbədəki mənzilin pəncərəsindən atdığı əks olunub. Xoşbəxtlikdən qonşular pəncərənin altında vaxtında döşək tutaraq onların həyatını xilas edə biliblər.